Zəngəzurda erməni hərbçiləri azərbaycanlılar yoxlayır. Zəngəurda mövqelərə qalxan erməni hərbçiləri bəzi postlarda azərbaycanlılar tərəfindən yoxlanılır. Axar Az Ordu Azza istinadla xəbər verir ki, bunu Ermənistanın Hayek və Birliyinin Şura üzvü erməni siyasi xadim Avetik Kerobyan deyib. Faktlar var, həmin mövqələrin yerlərini də bilirəm. Bizim əskərlər Azərbaycan ordusunun nümayəndələri tərəfindən yoxlanıldıqdan sonra postlara buraxılırlar. Azərbaycanlılar 2 günlük ərzaqdan və 2 daraqdan artıq sursat keçirməyə icazə vermirlər. Növbəni əvəz edəcək əskər gələnə qədər həmin mövqedə duranları buraxmırlar. Təkrar edirəm, Ermənistan silahlı qüvvələrinin nəzarətində olan döyüş mövqelərində azərbaycanlılar erməni əskərlərini yoxlayır və yalnız bundan sonra yuxarı qalxmağa icazə verirlər. Həmin uşaqları girov kimi saxlayırlar, Kerobyan bildirib. Onun sözlərinə görə həm Ermənistan Müdafiə Nazirliyi, həm də Baş Qərargah məsələdən çox yaxşı xəbərdardır. Söhbət Zəngəzur vilayətindəki Qaragöl ərazisində Ermənistanın nəzarətində olan mövqelərdən gedir. Üzücüdür, amma döyüş başlasa bizim uşaqlar əsir düşəcək ya da daha pis olacaq. Orada bizim hərbçilər alçaldıcı vəziyyətdən keçir və bu barədə Müdafiə Nazirliyi bilir. Azərbaycanlılar əskərlərimizi hətta ciblərinədək yoxlayırlar, deyə Kerobyan vurğulayıb. Azərbaycan bu ölkəyə əskər göndərməkdən imtina etdi. Azərbaycanın Qəzzaya əskər göndərməkdən imtina etdiyi haqda iddia yayılıb. Axar Az xəbər verir ki, bu iddia ilə İsrail Hayom qəzeti çıxış edib. Bir neçə həftə əvvəl Qəzzada beynəlxalq sabitlik qüvvəsinə qoşulmağı nəzərdən keçirən Azərbaycan Qəzzada əskərlərinin həyatını təhlükəyə atmayacağını bildirib. Azərbaycan rəsmiləri yalnız bərpa prosesləri və sakitliyin qorunması mərhələsində iştirak barədə müzakirə aparırlar, lakin hazırda tələb olunan Həmasın tərk silahı və zolağın demilitarizasiyası mərhələsinə qoşulmaq istəmirlər, məlumatda vurğulanıb. Qeyd edək ki, bundan öncə İsrailin Azərbaycan sülhməramlı qüvvələrinin bölgədə yerləşməsini dəstəklədiyi haqda məlumat yayılmışdı. Rusiyaya müharibə buna görə lazımdır, Zelenski. İndiki müharibənin təşəbbüskarı və təcavüzkarı Rusiyadır. Rusiyanın özünün böyüklüyünü nəzərə alsaq, bu müharibə ərazilərin genişləndirilməsi üçün deyil, Kremlin müharibələrə başlamaq hüququ üçün aparılır. Axar Az xəbər verir ki, bunu Ukrayna prezidenti Vladimir Zelenski Telegram kanalında yazıb. Bu müharibəni Rusiya başladı və bütün geniş miqyaslı müharibə boyu onu bitirmək istəməyən yalnız Rusiyadır. Putin bu müharibəni elə aparır ki, nə qədər adamını itirdiyinə, nə qədər insanımızı öldürməsinə əhəmiyyət vermir. Rus komandirlərinin vəhşilik etmək istəyi ilə yanaşı, onların açıq əmrləri var ki, istədikləri kimi öldürə bilərlər, o bildirib.